Evimizi devletin verdiği istihanayla, istilik sisteminle. O da çok təəssüf ki, çok pis təmin olunur. Hal-hazırda bizim evde istilik yoxdur. Neçə dəfələrlə müraciət eləmişəm. O müvafiq qazanxanaya, istilik idarəsinin rəhbərlərinə hələ ki indiyənə qədər heç bir tədbir görmüşdülər. Ancaq keçən il ondan qabaq illər işləyirdi. Məsələn bizdə vəziyyət belədir. Özüm mən 8-ci kilometrdə yaşayıram. Qara Qarayev 94, 10-cu ev. Bakıdan heç bir blokun ikisində də yoxdur. Müraciət eləyirik neçə dəfələrlə. Yalandan hət güyə düzəldəcəklər, gedir görüyor, plus qovdular, ancaq gəlib düzəltmirlər. Ümumi binamızda istilik sistemi var, ancaq yəni o qədər də qənaətbəxş deyil də, yəni deyim ki sizə. Çox istidir, xeyir yəni. Binamızda istilik sistemi var, amma o elə də yaxşı qızdırmır da, yəni əlavə yenə də nəyəsə ehtiyac olur atoplyanalara ya da tok peçlərinə. Yəni o qədər də güclü olmur. Hətta Bakın bəzi kəndlərində məsələn qaz demək olar yoxdur. Yəni çox bu pis vəziyyətdir ki, qaz vermirlər. Yəni eyni küçədə bu tərəfdə var. Qaz verilir, amma bu tərəfdə yoxdur. Yəni şəhərin mərkəzində, məsələn Məhəmmədidə yoxdur və ya başqa kəndlərdə yoxdur. İndi mən bildiklərimi deyirəm də. Sistem var, ancaq qaz zəif gəlir. Az isidir, zəif isidir. Yəni evinizi bəs nə ilə istəyirsiniz? Kondisionerlə, bir də o qızdırıcı ilə, anında gözlüyü ilə deyib bəli yaxşı olacaq. Hə, o biraz problemlidir. Hazırda bizim yaşadığımız mənzil, yaşadığımız ev istilik sistemindən tam təzyiq olunmuş vəziyyətdədir. Bəli. Heç qaz sistemi də yoxdur. Yalnız elektrik peçə hesabına yaşayırıq. Yəni dəfələrlə hökumət orqanlarına da müraciət eləmişik. Hələ bir nəticəsi yoxdur. Avarini binadır, qəzalı vəziyyətdə olan binadır. Elə deyirlər, bu gün sabah gəlib sökəcəyik, sökmürlər. Elə qalıb Xətai rayonu Nobel prospektində. Nobel prospekti 110. 2 mərtəbəli yataqxana tipli evdir. Dəfələrlə də müraciət eləmişik. Hələ bir nəticə yoxdur. Amma mənzil istismar sahəsindən gəlib evin qəzalı vəziyyətdə olduğu, uçmağa meyilli olduğu barədə akt da tərtib eləyiblər. Buna baxmayaraq hələ tədbir görmək istəmirlər. Evimizdə istilik var, istiliklə. Amma bu vaxta kimi istilik yox idi. İşıq yandırırdı, tok peçi yandırırdı, kondisioneri yandırırdıq. İstilik idarələri ümumiyyətlə, işə bilirsiniz nə vaxt başlayır? 15-i noyabrda. 15-i noyabrda onlar istiliyə başlayır ki, biz istiliyi vermək istəyirik, həmin günü su verirlər, güya yoxlasınlar. Bunu 2-3 gün qabaqdan yoxluyun, 1-5 gün qabaqdan yoxluyun, 15-inə hazır olun, 15-i cəmada istilik verin. Bizim Azərbaycanda hələ o mədəniyyət yoxdur. İstilik vermə mədəniyyəti bizim Azərbaycanda, o qurumlar eşitsin bu sözü, bir mən yox. Bütün Azərbaycan, bax, belə Bakıda yaşayan əhalinin hamısı bu sözü deyir. Yoxdur elə şey. Ona görə biraz müvafiq onunla o işlərə baxan qurumlar da gərək nəzarəti gücləndirsinlər. 15-i günə niyə yeri eşir, turba düzəldirlər? Niyə? Niyə yeri eşirlər, torpaq qazırlar ki, burada turba xarab olub? Bunu 5 gün, 10 gün qabaqdan bütün yayı qalırlar. Bu işlərini, texniki işlərini niyə görmürlər ki, istilik verən gün 15-i günü turba qazırlar? Bu harada yazılıb? Və müvafiq qurumlar başa düşsünlər ki, Azərbaycan xalqı, Bakı cəmadı hamısı istiliyə ümid bağlayır. Ümid edir, sonra da qapını döyürlər, pul istəyirlər. İstiliyi olmayan yerdə, əgər kondisioner yandırırsa, əgər tok peçinə taxıb evini istidirsə, qazla istidirsə evini, bu istilik idarəsində niyə pul ödəməlidir? İstiliyini normal versin, bu saat əksər Bakının evlərindəki istiliyi gedib yoxlayasan, istilik istilik deyil. İstilik ve o yalandan adı var istilik verirler. Ve müvafiq yuxarı qurumlara da deyirlər ki istilik veririk. İstilik vermirlər. Heç olmasa en azından biraz hava soyuq olur. Gör haçandan soyuqdur. Bu istilik niyə noyabrın 15-i verildi? İnsanı xanımız. Gəlin görək o müvafiq qurumların otaqlarına gedək, rəhbərlərinin otaqlarına gedək. Görək onların otaqlarında o buz kimi otaqlarda otururlar. Hamısı kondisioner qoşub, peç qoşub. Elə istiliyi versin özləri disinsinlər. Bu cəmaat disinsin də yazıqdır bu cəmaat.